Just. Jazz FM. Oh,
Cəmil Əmirovun bəstələdiyi yadda qalan mahnılardan biridir bu mahnı. Müxtəlif adları var. Alabəzə yuxular da deyirlər, gülə gülə də deyirlər. Amma əsas etibarilə bu kompozisiyanın adı məhz Alabəzə yuxular kimi təqdim olunur. Hörmətli caz sevərlər və dinləyicilər, mən Tofiq Əsənsoy. Bildirdiyim kimi qonağımız bugün Mübariz Tağıyevdir. Mübariz Tağıyev artıq bizim studiyadadır. Veriliş başlamazdan öncə də onunla ünsiyyətdə idik. Bir qədər səs rejissorlarından danışdıq. Mübariz mənim, xatırlayıram, demək 1998-ci ilin yanvarı idi. Demək mənim orada 12 yaşım var idi. Mən Öz Uşaq Xorunun solisti idim. Əfsər Cavanşirovla birlikdə gəlmişdi Fialyotov adına studiyada. Sarı gəlin mahnısını yazdırırdıq. Və orada ilk dəfə mən sizi gördüm. Və o zaman siz pult arxasındaydınız. Və həmişə efirdə izlədiyim Mübariz Tağıyev orada həmin mahnını məhz siz yazdınız bizimlə. Və çox vaxt biz giləylənirik bu səs rejissorlarından. Və biraz da düz giləylənirik. Siz o zaman, yəni bu işə təzə başlamışdınız. Yəni müğənnilik fəaliyyəti aydındır ki, var idi. Səs rejissoru bu proseslərə sizdə maraq nə ilə bağlı idi? Yoxsa 90-cı illər filan biraz imkan aşağı idi bu işlə məşğul olsun. Bunu səmimi necə cavablandırırsınız? Nəsə, əksi istiqamətə getdik. Elə mi? Yada bilsəz, mən tamaşaçılarımı salamlayayım. Buyurun, buyurun. Belə deyək, bugün bir imkan yaratdığınız təmasına olun mən tamaşaçılarımızdan minnətdarım sizə. Buyurun. O ki, qaldı bu məsələ pult arxasında və s. Mən uzun illər bir 20 ilə yaxın bizim ana televiziyanın səs yazma evinin baş deməli rejissoru yoxsa dolara vuran bir direktoru kimi qeydiyyatda idi. Ona görə hər bir sənət adamı belə deyək, bir qədər can atır ki, müəyyən məqamlarda öz istədiyi kimi yəni fonoqramın səslənməyində mi, səsinin tembrinin alınmağındadır və s. Yəni öz istədiyi kimi olsun. Yəni bu istəkdən gələn mən də böyük səs rejissorları məsələn Adil Bəbirov, vaxtında Eldar Mansurov idi, Cavanşir Quliyev və s. Bunlar peşəkar yəni səs rejissorları idi. Baxırdım bunlara, öyrənirdim bunlardan. Montaj məyərdir, o vaxt STM-lərlə işləyirdik, iki kanal idi. İndi imkanlar çox genişdir. Yəni onu kəsib oradan bura yapışdırmaq, onu buradan demək, bu çox uzun məsələ, proses idi. Mənim üçün maraqlı idi. Maraqlı idi, yəni bu işə də aradasa bir balaca meylim var idi. Get-gedə mənim üçün ayrı bir, belə deyək, pəncərə açıldı. Yəni səs rejissoru, anlayışı bir qədər kəsin anlayışdı. Mən səs rejissoru özümü adlandıra bilmərəm. Ancaq ki, musiqi duyumum ki, normaldır. Bir də ki, əhatəmdə olan musiqiçilərin, belə deyək, göstərişləri və s. bildiklərimlə bir yerdə müəyyən gəlir. Həm böyük orkestrları, ən əsas vokalistləri sanki yazmaq yanım var idi, normal vəziyyətdə. Əslində, xatırlayıram ki, Moskvada mən olarkən musiqiçilərlə ünsiyyətdə idim və orada bilirdim ki, ayrıca bir fakültə var idi səs rejissorluğu və ora imtihan vermək üçün fizikanın bütün qanunlarından tutmuş. Yəni, hamısını bilməli idilər ki, burada nə baş verir? Həm qulaq yaddaşı, çox ciddi və çətin bir peşədir, hörmətli dinləyicilər. Yəni, bu adı gəlməsin. Səs rejissoru o qədər incə, həssas musiqi duyumuna və müxtəlif musiqi alətlərinin registrlərindən tutmuş tanalı hər birisini bilməlidir ki, orada nə baş verir. Və odur ki, bu işə ciddi yanaşmaqlar mən istəyərdim gənclərə də nə vaxtsa bu işlə məşğul olmağa qərar verənlər üçün. Yəni, sadəcə gedim elə pult arxasında oturum, polznoku yuxarı aşağı salmaqla deyil. Bu ciddi bir məsələdir. Bas gitaraçı Rauf Sultanov bizim qonağımız olmuşdu aradasa bir il əvvəl. Biz onunla söhbət etdik. Rafiq Babayevi yad edirik və o mənə bildirdi ki, demək, Mübariz müəllim, sizinlə birlikdə gəmidə səyahətə çıxmışdı sardasa. Yəni, həm iş, həm ziyarət, həm ticarət məsələsi. Və istərdim, mənə həmişə maraqlı gəldi. Siz orada nə oxuyurdunuz? Yəni, öz müəllif mahnılarınızı oxuyurdunuz? Yoxsa cover kompozisiyalar dövrün, tutaq ki, Beatles, Sinatra və ya rock coverlər. Rafiq Babayev da oradaydı. Nə repertuarla çıxış edirdiniz orada ki, təəccübləndirək siz orada işgəz? Yəni, biraz belə lori deyəcək, göydən düşmə bir səfər idi bu. Rəşid Bey bu top xəstələnmişdi. Moskvada deməli Kremlin bir xəstəxanası var, orada müalicədə idi. Bir qədər uzun çəkdi bu müalicə. Zəng elədi ki, istəyirsiniz Amerikaya getməyə?
Yəni selektor açıq idi. Rəşid Babayev birbaşa dedi ki, Rəşid zarafatdır. Sovet dövrü. Zarafat da bir şeydir. Neçənci il idi bu? 76-cı il. Dedi ki, bax indi mənim yanımda Dabrinin burdadır, bax Amerikan səfiri. Belə bir fikrə gəldi ki, sizi göndərək bir aylığa gedin, işləyin orada. Repertuarınız var və s. Dedi ki, yaxşı fikirdir, ancaq bunu biz nə cür eləməliyik? Dedi ki, hər bir şey danışılıb artıq. Həm SSR Mədəniyyət Naziri Fursivayının, həm də nə bilim, Azərbaycanda artıq bilirlər Mədəniyyət Naziri bilir və s. Probleminiz olmayacaq. SSR-dən yalnız siz idiniz, yoxsa başqa qruplar da bilir? Yox, təkə biz idi orada. Deməli, nə idi bu? Frakta olan iki gəmi vardı SSR-dən. Deməli, Maxim Gorki, bir də Adessa gəmisi. İkisi də nəhəng gəmilərdi və çox konfortlu gəmilərdi, belə deyək. Tutumları haradasa 3000-ə yaxın. Təsəvvür edin ki, konsert salonu 1200 yarı konsert salonu var bir gəminin. Öz televiziyası, öz radiosu. Şəhərcik də? Şəhər, bir şəhərcik. Və son texnika ilə deməli, təcrüb olunmuş bir gəmidir. Qanatlar, nə bilim, nələr, 7 bala kimi deməli bu gəmidə heç bir şey hiss olunmur. Amerikalılar eləyiblər bunların hamısını? Bu gəmi əvvəl filmlərin olubdur, sonra SSR-i alıb, nə bilim, nəysə, indi Fraqdadır, Amerikada işləyirlər. Deməli, gəlirik bu gəmidə işləməliyik. Yəni, bizim praktikada belə bir şey olmayıbdır. Biz yəni belə işdə olmamışıq. Səhnədə fəaliyyətdə olmuşuq. Ancaq ki, bu da səhnədə, ancaq ki, gəmidə, kruizdə və s. özümüzü nə cür hiss eləyəcəyik? Gəldik. İlk təəssürat bu idi ki, gəminin ucu bucağı yoxdur və s. Bütün işçilər də seçilmiş bir-bir, boyuna kimi, nə bilim, nə belə. Yəni, bir ayrı bir aləm açılır. Qeymindən tutmuş, yəni bütün elə bir səviyyədə idi ki, gördüklərimiz xaricdə çox olmuşuq. Yəni, bir SSR-i məkanı ilə müqayisə edirdik ki, biz tam başqa bir yerdəyik artıq. Servis tamam başqa cürdür. Tam başqa bir. Axırda tanış elədilər, yəni ilə oradakı iş yeriniz buradır və s. repertuar nə olacaq, gəlirəm ona. Kapitan deməli... Geçin, əvvəl sən demə, bu ağır çəkili boşçu olubdur. Deməli, 1,80 m nə qədər boydu bunun. Hündür boş Schwarzenegger belə övdəli, belə çox maraqlı bir insan. Cüssəli. Gəldi ki, yox üçün radiosun tutdur və s. Köndü ki, Pampalidəki tanış elə gəmi ilə və s. və buranın nə baş verəcək, nə inəyəcək, nə etmək olar, nə etmək olmaz. Bir də köndü ki, repertuarda nə var sizdə, nə inəyəsiniz? Çünki burada 7 kollektiv var. Sizdən əlavə demək var. Yeni Arliyandan 7 kollektiv var burada. Wow. Hamısı da caz istiqamətli. İndi nə burada ifa eləyəsiniz ki, təəccübləndirəsiniz? Rafiq Babayev çöndü ki, neçək biz Azərbaycandanıq, yəqin ki, repertuar bir qədər Azərbaycan istiqamətində olacaq, ancaq ki, xarici mahnılar da var. Gəlin biz şünəyi fikirləşək, nə eləməliyik düyün, sabah sizə göstərərik, nəysə. Belə alındı ki, repertuarın yarısı SSR-i məkanı ilə bağlı bir qədər. Dövrün populyar mahnıları. Bəli, populyar hit mahnılar və s. Bir də ki, Azərbaycan mahnılarımız və gəldik çatdıq ki, bir neçə mahnı da tutaq ki, o vaxtın Benson və s. oradan buradan hərəmizə yox. Adiyanlılar qulaqsım nə deyirdilər sizə? Maraqlı. Elə iş ondadır ki, bir ay getdiyimiz deməli bu səfər bir ay deməli bitməli idi faktiki olaraq. Bu bir ay getdiyimiz bu səfər 8 aya döndü. 8 ay. Saxladılar sizi orada, uzatdılar kontraktı. İndi təsəvvür edin ki, gəlirəm sizin o sualınıza ki, əgər biz bir şey eləmirdik sizə orada, biz 8 ay nə eləməliydik, nəyə saxlayıblar bizi? İş o yerə çatdıq, kapitan dedi ki, Mədəniyyət Naziri ilə, Fursiva ilə mən özüm danışaram, narahat olmayın. O məsələni biz həll edəyərik. Mən istəyirəm, bir-iki kollektiv buradan uzaqlaşdıran, biraz qobut çıxmasın.
olan yerinde siz işleyin, o vesaire de siz alarsınız. Ancak öyle etmek olmaz kanuna uygun. Neyse biz de dedik ki bizim Reşit Bey butonumuz da var orada. Mesela onu da halleleyebilir. Dedi lap yakışı. İki tarafı olsa lap el olar. Reşit Məlim destek olur. Reşit Məlim de oradan bir tarif. Böyle çıktı ki demeli. Tofiq sen təsəvvür elə o vaxt 76. ilde hərəmiz $700 demeli pul alırıq. Bir aya. Aya. Bu gəmidə ola ola heç bir şey xərcləmirsən. Yeməyə, içməyə, sigaretə kimi. Bütün servis var, 700 ECP'li. Her bir şey, $700 da pul alırız biz. Üstelik elde çeyi boyu necə deyirler? Artık zamanlık idi, kurganlık başlamışdı, başlamışdı oynamağa. O adına Rocky Banditler vs. Anladım artık. Bu da təbii ki, cavanlıqdır bu. Varlığa ne darlıq, artık bu pul ve şöhret geldikçe bir kadar bu normal bir məqamdır. Ama esas oldu ki, özünüzü yaxşı tərəfdən göstermişsiniz. Həm dediğiniz kimi, müxtəlif repertuarınız zengin olub, mən belə başlaştım. Mən Azərbaycan çok zengin maharı... repertuar vardı, həqiqi mənada. O vaxtın hitlerinden çok mahnılar var idi. Mesela xarici repertuardan ne yapıyordunuz o vaxt? Xarici repertuardan tutaq ki, My Way var idi. Ancak ki bunun bir ayrı versiyasını Rafiq elədi. Təkcə Royal ilə çox maraqlı yaxşı səslənirdi. George Benson'dan ne oxuyurdu? George Benson'dan deməli məndə yox, Sergey Krasinski vardı demeli. Yani Sergey bir neçə mahnı ifa edirdi ondan. Sonra o vaxt neçə ki İzinçi Lavli Telenbeyken Steve Wonder'ın repertuarından məndə var idi. Xədicədə də belə də biraz Azərbaycan meyilli mahnılar. Ancaq ki indi sözün dedin deyirəm mən çox məsələlər var ki yadımda deyil. Ancaq ki üstünə 40 il keçib təbii məsələn. Mən bir şey deyim Mübariz müəllim, mənim 1 yaşım var idi. Hələ bir doğulmamışdım daha doğrusu. 1 il sonra doğulacaqdım. Siz bir filmdə kompozisiya ifa etmişdiniz. Mən indi istərdim həmin kompozisiyanı dinləyicilərimizə səsləndirəm. Bu 1985-ci ildə çəkilmiş bir filmdən lent yazısıdır. Cin mikrorayonda adlanır bu film və çox maraqlı filmdir və bu filmdə bir neçə kompozisiya var ki, Rafiq Babayevin aranjmanı, onun dəstək xətti burada hiss olunur. Müxtəlif stilistikalarda, janrlarda olan kompozisiyalarda yer almaqdadır. Hər dəfə qulaq asanda bax bu kompozisiya mən bir qədər təəccüblənirəm. Nəyə görə təəccüblənirəm? Bunu kompozisiya qulaq asandan sonra deyəcəm. Gəlin birlikdə qulaq asaq. Filmdən olan müəyyən kadrlarda, kadrlarda olan səslər də səslənəcək. Ardınca isə biz mahnıya qulaq asacağıq. Pardon, patron, mikro rayon. Narıldan sana istesem, keşmişten ya gelecekler, eşten yoktan pay istesem, emrilemene, bana çaktırın sene, nazım varsa utanma işte, yuvarma işte, deyim, baş işte. Öğürlenmiş ben istesem, yatan istesen bir sözünle yaslanan yas gödelen vakt istesen emrilemene çaktırır sene nazım varsa utanma iste yuvanma iste deyip baş üste yandıran söz istesen, yanan sudan göz istesen, senin heykeline bakan, milyonlarla göz istesen. Emrilemene, ne çattırır sene, nazım varsa utanma iste, yubanma iste, deyip
Baxanlar bilir bu obrazı Cin obrazında. Bax həmin o səsi Mübariz Tağıyev canlandırıb. Mübariz müəllim özü də yəsən yada saldı o günləri. Birdən getdizə qəfildən o kompozisiyanı səsləndirdim həqiqətən də. Nə mənə maraqlı gəldi. Burada bir çox şeylər var. Yəni Mübariz müəllim obrazlı şəkildə bu kompozisiyanı canlandırması var. Obrazı necə girməsi, Cin obrazını təqdim etməsi, yəni Rusların belə bir sonra İqrivoy oxumaq tərsi, bir qədər bəyən falsetə keçiddə Rəşid Beybudovu xatırlatması. Bundan əlavə müəyyən kolorikli boğazlar da Mübariz Tağıyevdə onu hiss elədim və belə başa düşdüm ki, siz əməli başda 6-8-lik də istəsəniz oxuya bilərdiniz, amma getməniz, geri gəlmişkən niyə oxumadınız 6-8-lik? Yəni siz düşünürsünüz o tipli insanlardansınız ki, toya getmək eyibdir, yoxsa necə? Qəti. Yox. Bəs niyə toya getməmişsiniz Mübariz müəllim? Toya getməmək eyibdir, ancaq ki, belə alındı məndə. Esteri məkanında sözün düzü bir qədər toy məsələsi arxa plandaydı. Yəni, toya gedənlər... Yəni, qazancınız falan hər şey yerində idi. Qazancım əlbəttə yerində idi. Bir də ki, Rəşid müəllimin çox maraqlı fikirləri var idi. Onlar hamısı səhnə ilə bağlı idi. Bir gün mən 73-cüdən söhbət gedir. Yəni otaqda bir söhbət elədi ki, ya toy, ya nə bilim ura, ya da ki, seçkisindən biri. Mənim teatrım burada işləyən insanlar, yəni belə, mənim istəyim belədir. Seçim qoydu qabağınıza, dilemma. Mən sözün düzü bir o qədər də fikirlə razı olmadım o vaxt. Gənclik dövrü idi. Ancaq ki, neçə ki, belə bir dahi insan qarşımda dayanıbdır, yəni bu belə bir fikir söylüyür və bunun əksinə getmək və s. bir qədər düz olmazdı mən elə gəlir. Dedim ki, yəni heç bir problem yoxdur. Heç toya getməyə vaxtımız da yoxdur bizim. Sadəcə olaraq şəhərdə olurduq, bir həftədən sonra yerindən qastrol səfərinə çıxırdı, ya istəyir şəhərlərinə, ya da ki, xaricə və s. Yəni, toydan heç söhbət də ola bilməzdi. Bir də ki, aldığımız acib tutaq ki, o illərdə sadəcə olaraq mən digər bir profesional kollektivdən gəlmişdim. Tək stafqa deyirik, razı stafqalar vardı o vaxt. 25 manat mənim tək bir çıxışımız stafqası var idi. Və bundan asılı olaraq kateqoriya 250 manat maaşım idi mənim. Esteri vaxtı bu böyük pul idi. Elə indinin 2500-ünə barabar bir şey. Qardaşım. Ona görə yəni cavanlıq dövrü bir yana qalsın. Bir də ki barədə düşünmək ki hardansa vəsait almalıyam, nə etməliyəm, işləməliyəm. Qastrol səfərlərindən gizlətmirəm mən sizə. Hardasa dost tanışa da nə isə gətirirdik. Haradasa bir 2000 manata yaxın əlimizdə pul qalırdı hər qastroldan sonra. Bu əla pulu idi özü. Bir maşının yarı pulu idi. Babaq Jigulinin qiyməti 6400 idi haradasa. 2 aya bir maşın alabilirdi. 2 aya bir maşın mümkün idi. Ancaq ki, gənclik dövrü idi və s. Bir qədər geyim, nə bilim nə. Tutaq ki, o geyimləri harada özünüz tikdirirdiniz burada, yoxsa xaricdən və yaxud da zakaz edirdiniz, sipariş edirdiniz? Tikdirmək də var idi, ancaq ki, inanın ki, hərdən bir xaricdə tutaq ki, vitrində olan nə bilim bir kostümdür və s. Gözün tutdu, geymək istəyirsən, cavansan da, gəlirsən ki, $700. $700 70-ci illərdə çox böyük pul idi bu. Ancaq ki, bir çək indi belə aldım, almalısan. Gözünü tutdum. Sonra digər tərəfdən gülmək ayrı bir vəziyyət yaranır ki, sənin ağlın başındadır. O belə pulu xərcləyir. $700-la bilirsən nələr eləmək olar. Təsəvvür eləyin ki, bir o vaxt video magnitofonlar hələ indi-indi çıxırdı. Haradasa bunun qiyməti ən çox olaydı haradasa $150-$100 arasında belə. Yəni siz görün neçə 700 doğrudan oradan kifayət qədər yəni böyük pul idi. Amma bu normal bir şeydir mənə görə artist üçün vacib bir şeydir. Əlbəttə.
Bu belə şeyə hevslənmək də olmaz. Əksinə, mən indi sizin saçlarınıza baxıram, görəm adi saç düzümünüz var, amma o vaxtlar belə bilirdim ki, Afroamerikalı bir rock funk ifaçının hər hansı bir kompozisiyasını ifa edə bilərsiniz. Get-gedə bunu da görməyəsiniz. Bu seyrəlmə. Yox, mənim sualım ondan ibarət ki, o saçları necə eləyirdiniz? Yəni xüsusi uklatka ilə eləyirdiniz, yəni hamısı yəni. Verilişdən əvvəl uklatkalar, nə bilim, nə saç şişirdi, olurdu belə çox böyüyürdü. O vaxt dəbdə idi də bu da. Bunyemdən nə bilim nədən gələn vaxtlar idi. 70-ci illərin o dəbi həqiqi mənada özünə məxsus bir istiqamətdə gedirdi. Həm geyim, həm saç yığımı, həm davranış səhnədə və s. Və o get-gedə 80-ci illərdə bir qədər dəyişsə də, ancaq ki 90-cı illərə qədər haradasa öz, belə deyək, aktuallığını qorub saxlamış. Qorumuşdur. İndi sualımdan ibarətdir ki, yəni bu 70-ci, 60-cı, 80-ci illər estradasına biraz baxırsan və görürsən ki, estrada kompozisiyaların əksəriyyəti lirik, həzin, sentimental bu havadadır. Ümumiyyətlə, bizim estradanın böyük əksəriyyəti. Elə Rəşid Bey, bu da onun bir çox mahnıları. O illər, yəni. Və bu fonda dünyada nə baş verirdi? 60-cı, 70-ci illərdə aləm dəymişdi. Yəni, nə mənada aləm? Rock'un artıq müxtəlif istiqamətləri inkişaf eləmişdi. Rock'n'roll hələ 50-ci, 60-cı illərdə qalmışdı. Mən o vaxt yaşamamışam, mənə maraqlıdır. O tendensiya necə baş verir? Yəni, var idi mə belə bir abu hava siz? Yəni, o abu havanın bir növ daşıyıcısı idiniz. Əgər var idisə, o niyə səhnədə yox idi? Yox idi ona görə ki, bədii şuralar ona imkan vermirdi. Siz nəzərdə 60-cı illəri 70? Gəlin 60-70 hər ikisini ayıraq və siz bildirəsiniz. 60-cı illərdə, bəli, yəni SSRİ məkanında rock kollektivlərin yaranma dövrü başlandı. Bir qədər, belə deyək, ətraf büyüt səngiyəndən sonra, yəni belə şeylərə ayrı cür baxırlar ki, bizim musiqi deyil, ona yaxınlaşmaq mümkün deyil. Hı-hı. Ancaq ki, bir neçə kollektivlər yarandı, yəni biraz siyasi istiqamətdə mahnılarla. Ondan sonra yavaş-yavaş tutaq ki, Bakıda da, digər respublikalarda da. Siz o vaxt nə yapırdınız 60-cı illərdə? 60-cı illərdə nə bilim, Cabbie Shaker, Little Bill, nə bilim, ağzımıza nə gəlirdi o vaxt. Vallarda şey, nə eşidirdiniz elə hamısı? Vallarda eşitdiklərimiz nə idi? Uşaqlıq dövrümüzdən tutaq ki, rock'n'roll oxuyurdunuz mu? Oxuyurdum, əlbət oxuyurdum. Kim sizi müşahidə edirdi? Yəni, bu öz fəaliyyət bir formasındaydı mı, yoxsa necə? Öz fəaliyyət biraz uyğun gəlmir. Müəyyən qədər musiqi məktəbinin uşaqları idilər. Yanaşma var idi. Deyəsən ki, bu birbaşa bəli, belə peşəkar rock kollektivlərdi, yox. Ancaq ki, normal idi. Yəni, inandırıram sizi ki, o illərdə səs avadanlığının olmağı bulut. Rock qruplarda böyük problemlər yarandırdı. O kinap səs ötürücülərlə, nə bilim nələrlə, yəni o dinamikanı yanaltmaq mümkün deyildi faktiki olaraq. Rock aləmi biraz səsküylü aləmdir. Drive istəyir, bəli. Bəli, drive istəyir bu. Gərək yəni heç olmasa az bir auditoriyada bir 20 kilovat olsun ki, yerindən tərpəsin canım. Azı. Təbii, təbii. Ona görə bu məsələdə müəyyən çətinlik olsa da, qısa bir müddətdə insanlar tapıldı ki, yəni bunu da həll elədilər. 10 kilovatlıq avadanlıq və s. Yəni, bir kollektivin solisti idim mən. Mənə maraqlıdır, mübahisə mənim. Siz indi gəlmişsiniz, tutaq ki, İrəvandan Bakıya, siz Rəşid Beybadovun kollektivindəsiniz. İstiqamət aydındır, burada hansı mahnılar oxuyorlar, nə atmosfer var. Və siz dəbli, o dövrün dəbli istiqamətində çalışırdınız. Necə qarşıladılar sizi? Demirdilər, sən niyə belə oxuyursan və yaxud bu stilistikanı niyə oxuyursan? Gəl, oxu elə bizim oxuduğumuzdan. Yoxsa necə qarşıladılar? Mənə maraqlı Rəşid Beypudovun, məsələn, mövqeyi. Rəşid Beypudov bu istiqamətdən uzaq idi. O klasik akademik ifa tərzi, bir qədər indi Rafiq Babayevin aranjmanlarında müəyyən caz aranjman. Amma ifa tərzi yenə akademik tərzi idi. Siz isə tamam başqa bir tərz gətirdiniz. Ona kimi mən artıq yəni bu rock qrupdan keçid dövründən sonra bir müddət mən yəni Big Band-də işləmişəm, belə deyək. Müşahidə edən böyük orkestr olub. Bu da qastrollarla bağlıdır. Dünyada yer qalmadı gəzməsən. Dövlət estrada orkestrindən söhbət gedir. Artıq müəyyən qədər repertuarda lirik mahnılar və s. öz səs imkanlarına uyğun ayrı-ayrı mahnılar yaranır.
Ancaq ki daxildə bəli, mən sizin razıyam ki daxildə olan tam başqa idi. O hardasa bir sınmış olsaydı ancaq ki onu mən istəyirdim. Onu istəyirsəm. Gələndə yəni o çılğınlıq səhnədə repertuar Rafiq Babayev ki bunu oxumaq istəyirəm, bunu istəyirəm. Çox maraqlı qarşıladı Rafiq ki yəni bizdə bilirsən bu repertuar məsələsi bir qədər belədir ki Rəşid müəllim özü gərək məsələni eşitsin, tənzimləsin və s. Bu çərçivədə olmaq məni sarsıdır. Yaxşı, tutaq ki, oxusaydınız da hətta auditoriya var idi. Auditoriya var idi, bəli. İnandırıram sizi ki, o illərdə çılğın mahnılar elə bizim rayonlarımızın özündə də eləmi? Şəkidə mən yadımda da dağıdırdılar zalı. Faktiki olaraq mən orada. Hə? Bu cavanlar bilirsiniz zalda nə yaranırdı? Bunu görə görə Rəşidən dedi ki çox bir abırçı bir şeydir bu. bu estetik zövq məsələsidir. Bu... Rəşid mənə yəqin ki bu bir qədər yad mədəniyyət dedi, olub, bu eləmi? Meymunluğu qutar zəni. Bravo, bravo. Mübariz mənim. İndi bu necə var hər şey olduğu kimi deyir. Yəni burada heç bir şey sadəcə bu demək deyir ki Rəşid bəy budur böyük sənətkar amma bu yad stilistikaydı. Necə ki, məsələn, tutaq ki, Louis Armstrong, Charlie Parker, Dizzy Gillespie, Bebop'u yaradandan sonra deyirdi, bu nədir, bunu siz bu texnikayla nə göstərirsiniz, o, qaçırsınız, sonra bura qaçırsınız, bu texnika virtuozluğu çatmırdı ona. Amma bu demək deyil ki, sadəcə bu estetik zövq məsələsidir. Mən elə adı çəkilən istiqamətdə, dediniz ki, Rafiq Babayevin yanına gəlirdiniz, yəni bu istiqaməti təklif edirdiniz, yəni o isə çərçivədən olduğunu bildirirdi, amma sonradan siz onunla elə deyəsən özünüzün bəstələdiyiniz bir mahnını ifa elədiniz. Bu qərbləri gəzirik mahnısıdır. Mən istəyirəm onu dinləyəcəyimizə təqdim edəm. Tapmışam da Mübariz müəllim. Axtaram tapar. Mən sizin açığın deyim böyük pərəşkarınızam. Bu vaxtı az sonra. Gərdişində baltalar öz işində. Quzu gözəl görünür. Canavarlar dişində. Hey meşə öz gərdişində. Baltalar öz işində. Quzu gözəl görünür. Canavarlar dişində təmiz hava nə gərək zəhər daşısın külək dənizdə balıq olmaz dənizdən öyüd gərək təmiz hava nə gərək zəhər daşısın külək dənizdə balıq olmaz dənizdən öyüd gərək nə doğrudur nə yalan nə mələkdir nə Səbreyləyin gün gələr, yoxa çıxar növbələr, yoxa çıxsa növbələr, vaxt qədrini kim bilər? Bazar dolu ciblər boş, ciblər dolu bazar boş. Oyna hay gülüm oyna, bu günlərə nəğmə qoş. Bazar dolu ciblər boş, ciblər dolu bazar boş. Oyna hay gülüm oyna, bu günlərə nəğmə qoş. Səbreyləyin gün gələr, yoxa çıxar növbələr. Yox açsa növbələr, bax gədrini kim bilər? Nə doğrudur, nə yalan, nə mələkdir, nə inan, nə yaxşıdır, nə də pis, gəliblər gəzir iblis. Nə doğrudur, nə yalan, nə mələkdir, nə inan, Yeah.
Mübariz mənim, bu kompozisiyaya qulaq asdıqca həmin o adını çəkdiyimiz rock drive və s. üstəgəl gitarada, elektro gitarada Ələsgər Abbasovdur. Bu o Ələsgər ki hal-hazırda Türkiyədə yaşayır. Biz onunla Vaqif Mustafazadə haqqında veriliş eləyərkən Türkiyədən canlı bağlantı elədik onunla, son konsertində onunla çalışıb. Amma burada mən heç onu bilməzdim ki, yəni bu istiqamətdə də işləyib, yəni bu istiqamətdə də artıq o fəaliyyət olub. Demək, sizin bu ifa tərsinizdə rock janrına xas olan elementlər var. Məsələn, skrimlər, o hayqırtılar, qışqırtılar. Mən indi sual maraqlandırır. Kim idi vokal müəlliminiz? Bunları hardan öyrənirdiniz? Yəni, qulaq asırdınız xarici estradaya, xarici rock müəllimlərinə, ona kopyalamaq, kopyalamaqla onu düzəldirdiniz? Yoxsa bu nə cür alınırdı, bu axtarış? Siz, yəni, müəllim bu istiqamətdə məndə olmayıb. Sadəcə olaraq. Vokal müəllimimiz olmayıb, yəni. Vokal müəllimim olubdur, ancaq bu istiqamətdə yox. Klassik akademik üslubda olub. Akademik vokal da demək olar. Pop musiqi istiqamətində olub vokal müəllimim. Yəni, siz, indi də mən tələbələrimi hərdən bir deyirəm ki, yəni, özündə bir yenilik axtarmaq üçün pərəstiş elədiyim bir müğənniyə, tutaq ki, xoşuna gələn müğənniyə müəyyən qədər yamsılamaq olar. Bir dövr, bir müddət onun boğazlarıdır, onun nəyidir, dinamikasını hiss eləyəsən, daxilini hiss eləyəsən, qəbul eləyəsən onu, bir müddətdən sonra bunu sadəcə olaraq yaddan çıxarmalısan. Və bu nədir? O illərin ən dəbdə olan, tutaq ki, 60-cı illər, mənim uşaqlıq illərim, cavanlıq illərim, Chubby Checker, Little Bill, Elvis Presley, nə bilim, bax, bunların valları dərində haradasa müəyyən məqamlar var ki, yəni onlardan götürülmüş elementlərdir, yəni işlənir sonra. O drive almaq üçün çox çətin məsələdir, özünü cəmləşdirməlisən pütövlükdə, daxilini. Ancaq bir çərçivədən ki, çıxdın artıq o bozbaş sözü var, ora birbaşa uyğunlaşırsan ora. Yəni, bir qədər Azərbaycanda mən bildiyimə görə 60-cı illərdə 6-7 rock kollektiv olub burada. Və bu kollektivlərin dağılmağının səbəbi də aydındır bütün SFR məkanında. Yəni, çoxlu auditoriya yığmaq, gənclər tərəfindən sevilən bir istiqamət və s. Ancaq ki, SFR təbliğat açarı ilə qəti uyğun gəlməyən, yəni burada haradasa səhnədə ya zalda bir uyğunluq yaratmaq, təmas və s. Bu xoşa gəlməz idi o illərdə. Məsələn, rock musiqisində necə oturasan, sakit belə qulaqsasan? Yox, bəlkə belə, belə oturasan da, oturasan ağlaya-ağlaya basın. Təpərməyədən belə baxasan, sifətin mimikası dəyişmir və bu forma bu rock musiqisində elə olmalı. Nadejda, bu istiqamətdə. Gəlib çıxmışıq buna, 76-cı ildə, elə dediyim, həm qayıdıram o gəmi bu. Deməli, bizim tərcüməçilərdən biri dedi ki, çox maraqlı bir kollektivin konserti var Yeni Arlayanda. Yəni, rock kollektivdir. İstəyirəm, mən sizi dəvət edəyəm orada öz hesabıma. Elə mi? Dedik, çox minnətdar olaraq, çox sual. 7 nəfərik. Gəldik biz ora. Bir velatrektikli bir, hədəsində 8000-ə yaxın oturacaq yerləri var. Biz ora daxil olanda səhnədə gördüyümüz şok vəziyyət yarandı bizdə. Həmin dediyim binlər, haradasa bir 30, haradasa kilovata yaxın səs. Yəni saydığımız belə. Və çox saylı alətlər səhnədə. 4 sintizator, 5 gitara, zərb alətləri belə səhnənin yarısını tutub. Ürəyini istəyən bütün alətləri var. Yeni illər var. Konsert başlandı. Yəni bir qədər biz özümüzü saxlamalı da olsaq, cəmləşdirmək, ancaq ki biz də qoşulduq bunlara, mümkün deyil. Sadəcə olaraq o səsin dalğası vurur, tərpədir yerinə. Jam session falan oldu. Təmiz artıq çaşıbsan, ayrı bir istiqamətdəsən. Bir də ki peşəkar səviyyədə, deməli karvoş, avtomoik, belə deyək, adlı bir kollektivdir. Neynədir? Konsertin axırında bu alətlərin yarısını sındırdılar səhnədə. Özləri. Özləri sındırdılar.
Səhnədə bir anəm qarışıb, bir anda birdəki zalda da qışqır bağır. Spirtli içkilərin və zərərli maddələrin təsiri altındaydılar. Yəqin orada təsir 100% var idi. Onsuz, çünki orada mümkün deyildi. Alətlərin yarısını sındırdılar, geyimlərini parçaladılar, tökdülər yerə, yarısını atdılar zala və s. Emosional coşğunluq yaranmışdı. Bir dənə o vaxt Rafiq babaya bir söz dedi ki, yəni sən bu səviyyə özünü gətirib çıxartmaq üçün. Bu neydə mənəsən bilmirəm, nə dopingdir başa düşə bilmirəm. Ancaq ki, bundan sonra bu çox... Yəni, ziyanlar törədə bilərlər. Yox, məsələn, bunlardır ki, rokun müxtəlif istiqamətləri var da. Məsələn, əgər sırf çılğın rokdursa, metaldırsa, yəni, və dediyim o zərərli maddələr və s. ilaxır. Belə hallar bəzi rok konsertlərdə artıq adi hal alıb xaricdə. Yəni, belə yox, mən olur. Gəlirdim ora, sən nədən söhbədik? Konsertin ortasında başlarlar bir-birini döyməyə. Zalda deməli qırğın gedir orada. Kimsə kimi döyür və s. Səhnədə hamısı baxır. Bu səhnədə də cəmaət də baxır. Cəmaət də yox, cəmaət də biraz belə baxır, səhnəyə baxır və s. Qırdılar, döydülər. Bəlixana xalas. Birdən biraz sakitləndi. Çıxandan sonra artıq gəlmişik, təhlil edirik ki, bu nə idi, nə oldu və nə baş verdi. Siz orada tamaşaçı qismində baxırdınız. Tamaşaçı idi, qandaşçı, biz qorxurduq ki... Belli siz səhnəyə çıxsanız, nə edəcəkdiniz orada mənə vaxtı? Siz heç bir şey. Çıxın, bizə bu lazımdır. Tərcüməçi dedi ki, fəlsəfi tərəfdən düşünülmüş döyüş idi o zalda. O olmalı idi ki, bir qədər konsertin istiqamətlərindən səhnədən yönəlsin zala fikri. Aha. Yəni, belə şeylər rejissor tərəfindən ssenaridə var, bu olmalıdır. Bu, görünüş şounun elementi idi, müəyyən bir şounun elementi idi ki, elə o geyim soyunmaq, səhnədə alətləri qırmaq, bunlar hamısı ssenari ilə olunmuş bir şeydir. Yəni, ancaq bunu peşəkar səviyyədə oynamaq qeyri-mümkündür, sadəcə olaraq normal insan bunu eləyə bilməz. İndi bir, Mübariz mənim, bir kompozisiyanızı səsləndirəcəm. Milli kolorikli rock deyəndə yada düşən məqamlardan biri budur fikrimcə. Bu bir sabah adlı mahnıdır. Gəlin ona qulaq alsaq, fikir verin, orada Mübariz mənim rock manyarası və orada müəyyən kolorikli boğazları da necə yerində edə bilmişsiniz. Üz döndərib yaradan mən səndən dünyada ayamam. Gedir ey insan obadan torpaqdan ot yok olur ocaktan senden benden dünyada ayamam. Sevinç bizim olar olar bizim bir sabah güne bir bak güne bir bak hayat güzel hayal hayal bir gün sevinç bizim olar olar bizim bir sabah. Kayıt kayıt ey bahar dön geriye bekliyor. Koy dönmezsin yaradan senden benden dünyada. Dayamay, dayamay. Thank you.
sevinç bizim olar olar bizim bir sabah göğe bir bak yere bir bak hayat gözlerin ayağına bir gün sevinç bizim olar olar bizim bir sabah göğe bir bak yere bir bak hayat gözlerin ayağına bir gün sevinç bizim olar olar bizim bir sabah. Behtüs'ün kino filminden alan bir soundtrack. Ve hele ki Mübariz Tağıyev'den sonra bu mahnının ifaçısını dinlememişim. Yani peki de olup sadece hele ki təsirlendirebileceği hele ki bir ifa yoktu. Ve her defa bu kompozisyonları kulağısında yüzüme deyirəm, kaş bugün yazılardı bu kompozisyonlar ki seslenme keyfiyyatına göre ki tamam başka cür seslenirdi ve daha yakın olabilirdi. İndi bu kompozisyonları okuyurdunuz 80-90. Mübariz ben pereşkarlarınız çok uydu var idi burada. Yani hanımlar arasında. Pereşkarlar idi elbette. Hanımlar da çok uydu. Yani oyunlarda çok dehşetli suallar verirsiniz. Yok sadece niye səmimi itiraf edemiyorsunuz ki? Yeni olurdu, səhnə adamıydı, olmalıdır yəqin. Bu ne formada? İndi yaxşı Facebook var, mobil telefon var. O vaxt ne formada? Məktub uydu yoxsa telefon, ev telefonu? Məktublar da vardı, telefon da var idi. Hansı kriteriyalarla yanaşırdınız xanımlar? Çok normal. Ayrı kriteriyalar olmur. Benim cevanlık devirdi. Bilsiz ne var? Ben ne kadar da özüme ne bileyim ne kazandırsam bir beledi beledi. Ancak ki insansan, senet adamsan. Yani bu mektuplardı, bu zenklerdi, bu ne bileyim nelerdi. Bunlar sevindirici haldi ki seni sevirler, isteyirler vesaire. Konsert salonlarında ne baş verirdi? Bak o da maraqlıydı. Hayf ki o illerde zalda da yani eyni vəziyyət yaranırdı hər dəfə. O çılğınlıq olurdu. Çılğınlıq olurdu zalda. Ancaq ki o vaxtın yenə deyirəm, nəyinə görə bunlar hamısı kəsilirdi televiziyada. Zal olmazdı göstərmək ki. Bunu eyni yerlər bunlar özlərindən çıxıblar zalda və s. Yəni çox xoş məqamlar var o illərlə bağlı. Yenə gəlirik ona ki, yəni ətrafında olan o insanlardı, o kollektivdi. Siz bir yandan gençliği istəyirdi, ikinci tərəfdən də səni başa düşən rəhbərin olmağı, Rafiq Babayev mən nəzərə tuturam. Bu insan hamımızdan bir qədər yaşlı olsa da, onun bir xüsusiyyəti vardı ki, bir dinləsin, görsün nə istəyirəm mən. Və orada haradasa uyğunluq varsa, yəni onu sındırmadan, bir şey eləmədən yanaşırdı ki, gel yoxlayaq görək də, alınar alınar, alınmaz alınmaz, nə olar ki? Bu həqiqi mənada, bax, bugün də düşünürəm, çox böyük insandır, çox həddindən artıq. Geniş ürəkli, çox mədəni, həddindən artıq mədəni. Bax, belə bir insanla işləmək hamımız, elə mən də, Siyavuş da, Cəmil də, Rauf da, Tofiq də, kimlər ki işləyib, Yeni Stupanişo və s. Hər birimiz ondan bir həyat dərsi götürdü o illərdə. Rəşid Beybutov aləmi tam başqa bir aləmdir. O birisi də var. Bu insanın yanında olmaq, ondan nəyisə öyrənmək üçün onu dinləmək kifayət idi. Səhnə arxasında durmaq, Rəşid Beybutovu dinləmək, baxmaq səhnədə nə baş verir. İndi təsəvvür edin. İki nəhəng insan. Musiqi rəhbəri Rafiq Babayev və dahi Rəşid Beybutov. Yəni hər birindən nə götürə bilərsən sən? Peşəkarlıqdan başqa heç bir şey. Əgər götürə bilirsənsə götür. Götürə bilmirsənsə o artıq sənin öz problemindir. Problem, Mübariz müəllim, sizin repertuarınızda bir mahnı var. Nədənsə o mahnı bir qədər kölgədədir. Amma şəxsən mən o mahnını çox yaxşı mahnı hesab edirəm və ifanız da ona çox maraq alınıb bu mahnıda. Söhbət elə bu Abu Havaya qışa uyğun qar yağır adlı mahnıdan yedir. Çox yaxşı mahnıdır. Mobil Əhmədov, elə mi? Mobil Babayev. Özürüm, Babayev. Bugün belə deyək, Mobil Babayevin ad günüdür. Yəni dünən Mobil Babayevin ad günüdür. Bəli. Efirdən onu da təbrik edirəm. Mənim əzizimdir, qardaşımdır, çox yaxın insandır mənə. Biz ona təbrik edəyək, yaradıcılıq uğurlar arzu edək. Can sağlığı. Bilmək istəyirəm ki, kim aranjman edib bu mahnını? Bunu da Rafiq Babayev. Rafiq Babayev edib. Çox effektli bir mahnıdır. Və yəni biz Rafiq Babayev Siyavuş Kərimi Rafiq Babayev yəni eyni üçlükdür. Cəmil, Siyavuş, Rafiq Babayev. Təklif edirəm saatın tamamına kimi biz o mahnıya qulaq asaq. Çox
effektli həm sözlərinə fikrim, həm melodiya, həm də ifaya bitirildi. Saksafonun introsu və ümumiyyətlə orada gitaranın riffi, hansı ki daima o riff təkrarlanır, müşahidə edir bir kompozisiya boyu. Yaxşı, həm də düşündürücü, bir də qəmkədər də var bu mahnıda. Müharibə illərinə təsadüf edir. 90-cı illər müharibələr. O illərdə daxildən gələn Gəlin qulaqsaq, gələn saat Mübariz Tağıyevlə mən Tofiq Həsənsoy söhbətlərimizi davam etdirəcəm, hörmətli dinləyicilər. Radio Liger Caz FM-də indi hazırda sözü gedən qar yağır mahnısına birlikdə qulaqsaq. Dönüb dəniz olur səhər axşam axa-axa Adam əsil adam olur görə-görə baxa-baxa Hər şeyin qanunu var, əvvəli var, sonu var Kış
olmasa yaz olmaz, çok olmasa az olmaz. Heşten eşne kurulur, heşten eşne alınır, heş bölünür, kurulur. Dünya görür kartal göyde süze süze. Yazık balık ömür sürür yamyaş suda üze üze. Her şeyin kanunu var, evvel var, sonu var. Həm sözləri, həm melodiyası olduqca gözəl və yüksək peşəkarlıqla yazılmış bir kompozisiya. Hər şeyin əvvəli var, sonu var. Bu kompozisiyada o bridge hissəsi məni ümumiyyətlə riqqətə gətirir. Hiss olunur ki, necə onu bəstələyib, Rafiq Babayev bəstələyib, elə Rafiq Babayev. Və gələn həftə, hörmətli cazsevərlər, Retro Lounge proqramında Lizer TV-də, hansı ki, hər cümə günü axşam 9-da sizə təqdim olunur. Mən Tofiq Əsənsu növbəti verilişlərimizdə Azərbaycan kino studiyasında çəkiləcək bir verilişi təqdim edəcəm. Bu, Rafiq Babayevə həsr olunacaq bir verilişdir. Demək, Mübariz mənim, sizin onunla əməkdaşlığınızda müxtəlif üsullara aid mahnılar var. Məsələn, tutaq ki, ötən saatin sonunda biz Qar Yağır kompozisiyasını qulaq, bu lirika. Tutaq ki, indi bu da bir başqa lirik üslubda olan estrada kompozisiyası. Və yaxud ötən saat biz qulaqsı qəlbləri gəzəyik, rock. İndi gələrim, çıxıram caz standarta. Mənə maraqlıdır. Rafiq Babayev əslində caz musiqiçidir axı. Yəni, məsələn, mən onun Kuba My Love adı albomuna qulaq asanda 70-71-ci ildə Melodiya firmasında elə bilirsən ki, həqiqətən də Amerikada caz klubda oturub kimisəyə ifa edir, Bill Evans-dır. Yəni, o dərəcədə peşəkarlıqla və dövrün o musiqi cərəyanlarını özündə birləşdirirdi. Oscar Peterson təsiri hiss olunur, Errol Garner tutaq ki, Bud Powell-dan tutmuş elə Bill Evans-ın özü. Və indi mən onun yaradıcılığına baxıram, hansı vokalçılarla işləyib. Mənə maraqlıdır. Yəni, məhz caz standart oxuyurdunuzmu onunla? Hər hansı swing, bossa nova, bu istiqamətlərdə? Yoxsa sırf caz o qədər sizə yaxın deyil idi? Sırf rock daha çox yaxın idi? Yaxın idi, ancaq ki, belə deyək. Seçmələr idi. Əgər caz vokala sığışmırsansa, uyğunlaşmırsansa, heç bir vaxt sən ayrı digər mahnıları ifa eləyə bilməzsən. Yəni, estrada aləmi birbaşa caz vokalla bağlıdır. Orada hər bir şey var. İndi soul, oxu tərzi özündə çox şeylərdən cəmləşdirir. Ritm and blues da birbircə bundan məsələ həll olunmur. Onun rock tərəfi də var, bu tərəfi də var. Sizə hansı yaxın idi? Məsələn, Krumer, Mayalasa, Sinatra, Nat King Cole, Tony Bennett, yoxsa Bosanova versiyası daha çox? Bosanova versiyaları daha yaxın olsa da, ancaq ki, swing anlayışı məndə daha güclüdür. Belə deyim.
Əgər swingi hiss eləməyən müğənni heç bir vaxt estrada aləminə gələ bilməz. Heç bir vaxt. O ritm ki, o sinkopaları hiss eləməli. Mümkün deyil. Yəni o incəlikləri, o vurğuları hiss eləməlisən. Bu bir məktəbdir. Ola bilər ki, bir görkəmli musiqiçi tərəfindən və digər tərəfdən də özün eşidib təhlil eləyə bilirsənsə, bu artıq öz böyüklüyündür. Adətən bu alınır musiqi ilə əlaqəsi olan insanlarda. Yəni bir qədər musiqiçi bir alətdə ifa eləyən insan tutaq ki, daha tez alışır buna. Digər tərəfdən də tutaq ki, mənim əhatəmdə olan insanların əksəriyyəti caz musiqiçiləri olublar. Gənclik dövrümü nəzərdə tutmuram, ondan sonraki tutaq ki, 70-ci illər, 80-ci illər və s. Bu bir aləmdir. Bir aləmdir və sonu olmayan aləmdir. Yəni, oradan nəyisə götürmək, öyrənmək və s. Deyəsən ki, bəli, nəyəsə mən çatmışam, mümkün deyil bu. Yəni, ömrünün axırına kimi nəyisə axtararsan, nəyisə axtararsan, tapa biləsən, tapa bilməyəsən, bu ayrı-ayrı söhbətdir. Ancaq ki, caz vokal məktəbinin incəlikləri, yəni, bütün vokalın bütün sahələrini götürür. Falsetindən tutmuş, bəm oxumaq və s. Drivlar var ki, tutaq bunu heç bir vaxt özünü cəmləşdirib bunu normal vəziyyətdə tamaşaçıya çatdıra bilmərsən. Bunu gərək biləsən nə görə eləmək lazımdır. Bu, indiki gənclər dostlarımı mən ərdən bir deyirəm, balam, çiyinib belə eləməklə bu məsələ alınmır. Bu, daxildən gəlməlidir. Sən özün onu hiss eləyib hərəkətə gətirməlisən ki, tamaşaçı onu sənə hiss eləsin. Çiyini sağa ya sola aparmaqla bu... Yəni, fiziki quruluşla daxili quruluşu tənzimləmək olur. Gələk daxili hissiyyatdan olmuş, onu hiss edəsin. Daxili fiziki, hissiyyat... Fiziki də o, ona uyğun hərəkət edəsin. Diafragmanın hərəkəti və s. Burada bir şeylə qutarmır. Bir vokal məktəbinə də bir qədər gələ müdaxilə eləyəsən. Təbii. Yəni, eyni vaxtda səsin təzyiqindən söhbət gedir. Siz Big Band-də oxumusunuz, yəni təbii ki, o Big Band-də müəyyən caz standartları da oxumusunuz. Orada improvizələr edirdinizmi? Sket vokal falan, belə şeylər olub, yoxsa... Tofiq, bilirsən, məndə biraz kompleks deyil bu, sadəcə olaraq improvizələr eləmək olar yazılmış improvizələr. Ancaq spontan ki, eləyə bilmirdiniz. Yox, mən onu eləyə bilmirəm, mən onu istəməmişəm eləyəm sadəcə olaraq. İçinizdən gəlmir belə bir şey ki, tutaq ki, çıxırsınız səhniyə Jam Session-da caz inandırıram ki, spontan. Mən onu çox belə məharətlə eləyərdim. Ancaq ki, El Giros ayağı tutaq. Da, eləyərdim mən onları, özdə çox normal bir şeydə. Ki, böyüm mən işinirəm, bunu normal sayırlar, mən normal saymıram onu. Yəni, məndə bir kriteriya var ki, tutaq ki, bunu yaxşı mən eləyə bilirəmsə, eləyim. Yaxşı eləyə bilmirəmsə, mən ora gidiş verəm. Amma spontan eləmək o demək deyək ki, yaxşı olmayacaq o. Ola bilər, spontan da yaxşı olsun. Olur, hərdən bir ekspromptla olan... Bobby McFerrin çıxır səhnəyə, məsələn, spontan hər şey edir. Bilirsən, o onların... Mən düşünmürəm ki, El Giron əvvəlcədən yazır öz improvizələrini. Gəl, məndən ki, o onların beşikdən gələn laylasıdır. Tamamilə doğrudur. Onunla doğulub, onunla böyüklər. Süni improvizləri sevmirəm mən. Daxilimdən gəlmir. Mənim qarmoniya hissiyatım çox güclüdür. Ancaq ki, boğaz tabi olarmı mənə? Mən istədiyimi eləyim. Beyində mən onu tükünürəm. Səsin imkanları, boğaz... Səs imkanları yox. Səs imkanları genişdir. Səs imkanları sizdə var. Ancaq ki, yəni o boğaz, o incəliklər, o vurğular, mən istədiyim kimi mən bunu tələffüz eləyə biləcəm ya yox. Bu ayrı məsələdir artıq. Bu artıq peşəkar yanaşmadır. Yəni siz onu yüksək səviyyədə istəyirsiniz, çatdırasınız. Yəni yola verdi, ona qalsa hamı onu etmələ, deyil. Sizlik deyil. Bax, belə də mən sevmirəm ki, nə isə bir şeyi yarımçıq belə eləmək nəyinsə naminə. Bir dəfə mənə sual verdilər ki, Ağustam, siz muğam oxuya bilərsiniz. Doğrudan oxuya bilərsiniz. Dedim ki, muğam oxuyaram, ancaq ki, alim kimi oxuya bilməyəcəm mən. Təbii. Alınmayacaq. Mən də Mübariz Tağıyev kimi öz istədiyimi oxuyum, öz bildiyimi tamamilə oxuyum. Doğrudur. Tamamilə doğrudur. Yəni, vacib deyil. Yəni, biz əslində parodiya şaxtarmırıq hər bir şey. Yəni, çox şaxəli musiqi şaxtarmırıq. Yəni, mən bu məqamda gəlirəm bir suala, bir mövzuya. Elton John bu yaxınlarda bir fikir var idi. Dedi ki, mən bu səs yarışmalarını qəbul etmirəm. Sual verəndə nəyə görə? Dedi ki, bu musiqiçilərdə individuallığı öldürür. Yəni, tutaq ki, sən oxuyansan, gəlirsən bu müsabiqəyə, müsabiqənin şərti nədir? Sənə mahnılar verirlər ki, bunları oxumalısan. Və sən məcbursan bu mahnını oxuyasan, hansısa bir mahnı. Sənin müəllimin deyir ki, bunu oxu. İndi sual yəni, burada məqsəd nədir? Biz parodiyaçı mı yetişdiririk? Yoxsa
cover ifaçı mı yetiştiririk? Ne lazımdır bize? Mübariz Məlim, bak siz de bu jüri oturmuşsunuz bu müsabiqələrin birinde uzun illər. Mən o fikirdən gətir razı deyiləm. Əgər səni idarə edən ustad mı deyək, müəllimindir kimsə, əgər sənə uyğun gəlməyən mahnı seçibsə, bu müəlliminin günahıdır. Burada kimi günahlandırırsan? Müsabiqələrdə mən heç vaxt inanmıram ki, yəni, elə götürək bizi Səs Azərbaycan bugünkü günümüzdür. İndi efirdədir. Bu insanın daxilini, onun fəlsəfəsini, onun səs imkanlarını bilə-bilə mən onlara mahnı seçirəm ki, bu mahnı o ifa eləyə bilər ya yox. Və istəyirəm ki, ayrı bir amplada bunu görəm. Tutaq ki, qapalıdır bu insan. Səs var bunda, ancaq ki, işləməyib o registrdə. Məsələn, tutaq ki, kimsə baritondur. Ona hər hansı bir rock kompozisiya verirsiniz, hansı ki skrimlər lazımdır eləməyəm. Onu etməyəm. Müsabiqənin tələbi də var axı. Gərək musiqiçini müxtəlif çox şaxəli göstərə biləsiniz. Bir mənalı yox. Müsabiqənin, bəli, öz istiqaməti var, tərəfləri var. Ancaq ki, yəni dediyiniz həmin o çılğın mahnında tapmaq olar onun imkanlarında. Əgər düzgün seçim eləyirsənsə, mən elə gər ki, bunu eləmək olar. Niyə olur ki? Sadəcə gərək biləsən ki, bu nəyə eləyə bilir, nəyə eləyə bilmir. Yoxsa bunu eləyə bilmir. Zorla bunu söyləsin ki, gəl bilirsən nə var? Bugün bunu oxuyasan, sabah muğamı oxuyasan, o bir gündə akademik vakaldan nə bilim nə oxuyasan. Bu artıq... Bu idmana keçir artıq. Bu artıq ayrı bir şeydir. Bu ömründə akademik vakaldan bağlılığı yoxdur bu adamın. Necə olsun onu? Yaxsa ki, heç roku bilmir nədir bu? Ona yaxın necə getməlidir? O Rəşid müəllimin o dediyi var, meymunluğa çevrilir də bu artıq. Meymunluğa çevrilir. Mübariz müəllim, gəlin elə bu məqamda sizin ifanızda daha bir mahnıya qulaq asaq. Mənim burada playlistimdə sizin ifanızda çox mahnılar var. Vaxtilə siz onu bizim arxivimizdə vermişdiniz və burada görürəm My Way var. Və My Way Frank Sinatra'nın ifa etdiyi əslində, hörmətli dinləyicilər, bu kompozisiya fransız mahnısıdır. Mahiyyəti isə fransız dilində orijinalda evdar qadının əzab əziyyətindən bəhs edir. Sonradan Paul Anka ona sözləri yazır 50-ci illərdə. Bu isə artıq yaradıcı insanın həyat yolundan bəhs edən bir motivə çevrilir. Frank isə ona ifa edir. Mən səhv etmirəm, siz onu Azərbaycan dilində də oxumusunuz, eləmi? Azərbaycan dilində oxuduğumun ayrı bir mənası var idi sözünüzdə. İstəyirsən, mən açıqlayayım. Gəlin, qulaq asaq, sonra bu haqda danışaraq. Ömrü her kismetin
Frank Sinatra'nın repertuarından I Did It My Way bu Azərbaycan dilində çox maraqlı səslənir. Ümumiyyətlə, Mübariz, mənim fikir verirəm, bəzi musiqiçilər dünya istəyirəm, tutaq ki, Frank Sinatra idi, Elvis Presley idi. Bunlar heç vaxt özünün yazdığı mahnıları oxumayıblar, onlar üçün yazdıblar həmişə mahnını. Bu çox vacib bir məqamdır. Çünki nəyə görə? Əgər rock kolleksivlərə baxsaq, rock kolleksivlər özləri yazırdı. Beatles qrupunu tutaq götürsək, əvvəldən Lennon'dan McCartney üzeri. Mesele bundadır ki, eğer musiqiçi öz-özüne mahnı bəstəliyirse, bu onda belki de daha uğurlanabilir. Neye göre? Birincisi, musiqiçi müğənni özü öz səs imkanlarını geçe bilir ve bilir ki, o neyi yaxşı oxuya bilir. Müğənninin bəstəkardan asıllığı məsələsi. Siz tərəfdarısınız mı ki, yəni müğənni otursun özü yazsın mahnı, yoxsa bəstəkardan asılı olmaq bu nə dərəcədə uduşludur? Əgər həqiqi mənada müğənninin daxilində belə bir Allah vergisi var ki, nəyisə yaza bilər, oxuya bilər, niyə eləməsin ki? Normal haldır. Bu qəlbləri gəzirikdən əlavə başqa mahnılarınız var, yəni özünüzün yazdığınız? Var, bir neçə mahnı var, ancaq ki, mən bunları sadəcə olaraq bizim daxildən gələn nə idi? Ben özümü bəstəkar saymıram. Yok, vacib deyil ki. Bəstəkar deyiləm, ancaq ki... Müraz mənim, burada anlayış var axı. Dünya musiqisində üç yerə ayrılıb bu. Composer, yəni bəstəkar, music maker və songwriter. Bəli. Və orada yazılanda da belə də yazılır, songwriter. Yəni composer yazılmır. Çünki bəstəkar böyük anlayışdır. Amma bizdə mahnı yazan deyəndə biraz o özlərinə biraz pis hiss edirlər bəzi. Bilirsən, tabii ki, sadəcə olaraq, yəni buna mənim vaxtım olmayıb. Yəni məndə daxilinizə mahnı gəlirsə, bu necə inandırıram? Yox, yəni o bir gərək tutaq ki, mənə bugünkü günü bir 15 mahnı var, yeni mahnı. Mən bunlar üzərində işləməliyəm. Bəstəkar orada incir, şair burada incir. Bunlar yazılmalıdır. Yəni insan kompüter deyir ki, daxilində cəmləşdirsin, nə bilim, bunu yadda saxlasın, bunu deləsin, eyni vaxtda da fikirləşsin, mahnı yazsın bir. Yəni təsəvvür eləyin ki, gözünü açırsan, ucuda düşünürsən, raspefka eləməyə, getmək studiyaya və onun mahnını hazırlamaq ya da bəstəkarla oturub o mahnı üzərində işləməyə. Ömrümün böyük bir qismi, bax belə ardıcıl olaraq, pauzasız, belə gedibdir. İndi bu yaşımda da, nə bilim, müəyyən məqamlar var ki, fikirləşirəm ki, hansı mahnılar ki, o vaxtda texnikanın bərbat vəziyyətdə olan zamanında yazılıbdır, bu mahnıları yenidən işləmək, yenidən yazmaq. Yaxşı ideyadır. Yəni, hı, ayrı yol yoxdur, ancaq ki, ses yapazonumda heç bir dəyişiklik yoxdur, faktik olaraq qalıbdır. Zillər filan hamısı. Müəyyən daxildən gələn güc məsələsinə gələndə tutaq ki, bu yaş öz işini görür əlbəttə.
Mən bir oturma 4 mahnı tutaq ki, heç bir vaxt yazmamışam. Belə müğənnilər var. Gizli studiya 4 mahnı, 5 mahnı. Heç bir vaxt mən bunu eləməmişəm. Bir mahnı üzərində işləyirəm. Ola bilər yarım il. Nə qədər. Özümünkü eləyirəm. O vaxtlar STM-lər tutaq ki, 2 kanallı ayrı bir şeydir. Ansamblinlə bir yerdə ya da ki, bir qaralama tutaq ki, minus eləyirdik. Bunun üzərinə yazılırdı. Yəni, bir mahnı mən başa çatdırmamış, o birinə keçə bilmirəm heç bir vaxt. Alınmayıb məndə. Yəni, bugünkü gündə. Amma mən sizə deyim ki, Mick Jagger çıxır bugün, bu yaşında. Çıxır səhnədə, hoppanır düşür də, rəqs edir də. Yəni, bu daxildə qalıb. Mənə gəlir, müvaz mənim, sizə qalıb o. Hamısı var, onun 72 yaşı var. O edə bilirsə, siz niyə etməyəsiniz? Siz bunu edə bilərsiniz. Mən bilirsən nə var? Müharibə dövrü məni sındırır sözüm. Daxili. Yəni, daxildən biraz ayrı cür səslənir bu. İndi deyərsiniz ki, nə olub bəyəm, nəcə olub? Yəni, o illərdən tutmuş, müharibə illərindən, ardı kəsilməyən mahnılar, vətənpərvər mövzusundan mahnılar başlandı məndə. Elə bunu yəni, soruşacaqdım. Məhz o müharibə dövründən sonra başladı. Məhz o illərdə yazılan mahnılar, yəni bəstəkarlar ardı kəsilmədən, yəni mən buna bir yandan sevinirəm, ancaq digər tərəfdən təsəvvür eləyin ki, bu mahnıların sayı bugünə artıq qalxıb 60-70-100-ə yaxınlardır. Yəni, nə qədər mahnı yazılıb, nə qədər işlərində yaxşıları var, həqiqi mənim. Amma onlar arasında ən yadda qalanı, həmişə də tez-tez sevilən bir mahnıdır ki, bunu xüsusi vurğulamağa dəyər. Bu, Ulu Torpaq mahnısıdır. Təklif edirəm birlikdə bir də biz o mahnıya qulaq asaq. Məhz elə, mən onda uşaq idim 90-cı illərdə bu müharibə dövrü başlayanda. Ekranlarda, bax, bu mahnı səsləndikcə o müharibə dövrünün abahabasını hiss edirdin və onun çətinliklərini hiss edirdin və siz elə ifa eləmişsiniz ki, onu yaşamışsınız oradan, o yaşam daxildəki mövzu, daxildəki o intizar, narahatçılıq səs tembrində və manerada özünü bir üzə verə bilir. Təklif edirəm, birlikdə qulaşaq. Günəşimiz saralıbdır, göylərimiz qaralıbdı, Qarabağı saralıbdı, dərd bürüyüb solu sağı, Tanrı qurtar bu sınağı. Qalx, qalx, ulu torpaq, qalx, qalx, ulu bayraq, Qalx, qalx, sən ey mərd xalq, yer titrəsin məhvərinlə. Qalx, qalx, ulu torpaq, qalx, qalx, ulu bayraq, qalx, qalx, sən ey mərd xalq, yer titrəsin məhvərinlə. Ocaq sönmüş, heç həyutda, Uca dağlar yanır oqda Arxa Bakı əllər darda Ürəyimiz göynər göynər Təsdir daha gözlük yetər Qalx, qalx, ulu torpaq Qalx, qalx, ulu bayraq Qalx, qalx, sən ey mərd xalq, yer titrəsin məhvərinlə. Qalx, qalx, ulu torpaq, qalx, qalx, ulu bayraq. Qalx, qalx, sən ey mərd xalq, yer titrəsin məhvərinlə.
ulu torpaq, qalq, qalq, ulu bayraq, qalq, qalq, sən ey mərdxan, gəl titrəsin məhbərindən, qalq, qalq, ulu torpaq, qalq, qalq, ulu bayraq, qalq, qalq, sən ey mərdxan, gəl titrəsin məhbərindən, qalq, qalq, ulu torpaq, qalq, qalq, ulu bayraq, qalq, qalq, sən ey mərdxan, gəl titrəsin məhbərindən, qalq, qalq, ulu torpaq, qalq, qalq, ulu bayraq, qalq, qalq, sən ey mərdxan, qalq, qalq, ulu torpaq, qalq, qalq, ulu bayraq. Mübariz mənim, çox istəyirəm sizin konsertinizdə olum. Bu nə vaxt olacaq? Bu başı belalı konsert. Hamı sizə sağlar. Mübariz mənim, hamı konsert verir. İki gündə oxuyan da çıxır konsert verir. Axı siz neçə ildə oxuyursunuz? Mahnı teatrında çıxıb bir dənə konsert verə bilmirsiniz? Yox, mahnı teatrına söhbət getmir. Yəni, günü bugün də eləmək olar. Bunu ancaq ki, fikirlərim vardı və s. Artıq məşq edirdi, artıq tamamlanırdı repertuar. Bu əməliyyat, nə bilim, nə ortalığa düşdü. Ondan əvvəl də ayrı bir məsələ oldu. Nəysə, ancaq ki, ümid varam ki, yəni bu konsert başlayacaqsa salamat qalsam. İnşallah, Allah can sağlığı versin, mütləq və mütləq. Siz, Rəşid Bey, bununla uzun müddət çalışmışsınız, biz bu haqda danışdıq. Belə bir maraqlı söz eşitdim. 1968-ci il Niyazi, Rəşid Behbudov və bir neçə musiqiçilər Oqtay Ağayev də ora daxil idi. Gediblər Moskvaya konsert verməyə. Konsertdən qabaq Rəşid Behbudov Oqtay Ağayevə deyib ki, nə oxursan oxu, Jamaikanı oxuma. Robertino Loretti'nin ifasında olan məşhur Jamaika, amma o dövrdə deyilənə görə Oqtay Ağayevin ifasında Jamaika çox populyar idi və sevilən idi Jamaika. O da deyib, yaxşı Rəşid müəllim, oxumaram. Konsert vaxtı Oqtay Ağayev öz Jamaikadan əlavə digər repertuarına daxil olan mahnıları oxuyandan sonra birdən zaldan qışqırıblar ki, Jamaika, Jamaika, oxu Jamaika və Niyazi üst tutur Oqtay Ağayevə deyir ki, oxu Jamaikanı. O isə Niyaziyə deyir ki, yox, mən oxuya bilmərəm, çünki Rəşid müəllimə söz vermişəm, oxuya bilmərəm mahnını. Niyazi deyir ki, oxu. Mən sənə deyirəm, oxu, oxuyacaqsın. Və Oqtay Ağayev oxuyur. O vaxtdan sonra Rəşid Behbudovdan Oqtay Ağayevin arası dəyir. Belə bir söz-söhbət var. Nə demək istəyirəm? Mənə sadəcə maraqlıdır. Rəşid Behbudov nə dərəcədə qayğıkeş idi gənclərə qarşı və nə dərəcədə qibdə hissi ilə yanaşırdı? Açıq danışsaq. Sizin dediyiniz bu məsələ mən qətin buna inanmağım gəlmir. Haradadır Rəşid Behbudov? Haradadır? Yəni, uyğunsuzluq var burada. Jamaikanı oxumaqla yəni nə ola bilərdi? Rəşid Behbudov həmişə Rəşid Behbudov olub. Görəsən, bəs nəyə görə istəməyib Jamaikanı oxumağını? Valla, bilmirəm. Bu nə həqiqətə uyğun deyil, mənə elə gəlir. Siz Rəşid Behbudovu həmişə qayğıkeş bir obraza görmüşsünüz. Yəni, bu insan həmişə gənclərlə bağlı məsələlərdə həmişə çox real, çox normal bir mövqeydə olubdur. Yəni, daxilində olanı sındırmamaq, qəti. Bir eşitmək, dinləmək, nədir, nə istəyir, nə və s. Bir məsələ var, dediniz, o yadıma düşdü teatrla bağlı. Rəngiz Qasımova yəni bir televiziya tamaşası üçün musiqi yazmışdı. Gətirdi, 8 mahnı mən oxudum. 8 mahnı bir teatrda. Bir müddətdən sonra deməli çəkilişə yaxınlaşanda Rəşid Behbudov dedi ki, qəti surətdə mən cəza vermirəm çəkiləsən orada. Niyə? Mahnı teatrının öz qanun qaydaları var. Bir həftədən sonra biz çıxırıq qastrollara. Sən nə? Qalasan burada çəkilişlərdə nə bilim nələrdə? Sən məndən soruşmamış niyə bunu edirsən? Rəhəngiz Qasımova ilə yəni bir qədər söhbətləri oldu. Anadakı bir şey edirsiniz, bir, bu mənim sarıstimdir, bir məsləhətləşin. Siz çəkiliş edirsiniz, nə cür çəkiliş edirsiniz, əgər burada deyilsə. Deməli, qalmalıdır burada. Və bax, balaca bu incəlikdir, görürsünüz, bunun iki tərəfi var.
Həqiqət ancaq ondadır ki, biz qastrola getməliyik. Ayrı heç bir şey. Nurəngiz xanımla bu nə ola bilər burada? Oxumuşam da. Yəni bunu ayrı don geydirmək də olar ki, bax bu belə insan idi da, qoymadı getsin oxusun da. Baxır, indi hansı tərəfdən yanaşırsan məsələyə? Məsələn, Rəşid Beytov haqqında çox sözlər gəzdirdilər ki, simişdir, bilirsiniz, belə-belə insandır da bu adam, nə bilim, nədir. Mən bu insanda simişlik görməmişəm. Kollektiv üçün cibindən ən qədər pul bıraxmaq, nə bilim, balet qrupası üçün baletlər almaq, geyim almaq, parça almaq. Öz şəxsi yəni, vəsaiti. Öz vəsaiti ilə. Yəni, bu həqiqət mən olanı deyirəm. Biz digər tərəfdən də söhbət gəlir, deyirlər belə-belə kişilə, min bir şey deyərlər, nə bilmədir. Ancaq ki, bilirsiniz, Tafiq, nə də olsa, nə də olmasa, qüsursuz insan olmur həyatda. Hər insanın bir mənfi tərəfi ola bilər. Ancaq ki, belə dahi insanlara hər şey bağırlar. Rəşid Beybudovun ifa manyarası, o səhnəyə çıxanda hər zaman işıq saçırdı doğrudan da. Diapazondan elə danışmıram. Zillər necə, yəni necə rahatlıqla demisi, götürdü o Azərbaycan mahnısında o notları rahat zəngülədə. Bu insan vokal məktəbi, belə deyək, heç bir müəllim o texnikanı verə bilməz ona. Bu səsi ilə idarə etmə birisi də ona söhbət gedir ki, bax, beynində nə ki tuturdu, onu 100% nə cüstəyirdi, o cüç atdırırdı. O filirofqalar vardı səsin yığmağı. Balam, bunu hansı dəftərdə yazılıb bu? Bu yoxdur, belə məktəb yoxdur. Bu təbiətdən yonulmuş, hazırlanmış bir insan idi. Nəvaz mənim, prosesin gedişində gəlirdi, məsələn, nəsə öyrədirdi ki, belə oxu, belə oxuma. Yəni, belə müdaxilələri var idi. Təsəvvür eləyin ki, konsertdən sonra konsert qutarıb da yorğunuq, biz getməliyik və s. dayanıb təhlilə ki, niyə belədir, niyə belə oxudun, niyə həyəcanlısan, nə olubdur sənə, nə bilmədir. Yəni, bu insandan həmişə, bir sənə var, o məqamlar var ki, səndə tutaq ki, zəifdir bu tərəf. Çağırırdı kabinetə, bu notu belə götürmək olmaz, bunu belirləmək lazımdır, bu cür. Mən bunu görmüşəm Rəşid Beytovdan. Yəni, ayrı, neysə deyim ki, qovdu, saxladı, öyrətmədi mənə, nə bilim nə, gəti. Mən hətta onun İlxan Həcadəyə necə rayal arxasında bir mahnını məşq eləyək, onu öyrətməsinin bir lentini gördüm. Çox maraqlı, yəni, yox, belə oxuma, belə oxu, burada bu cür götür notu. Tabii, o lent ya videolarda hamısı bunlar uydurma teatrlardır və s. Ancaq ki, onun elə İlxan Həcadəyə də Əbri Nurla olsun yanaşması, onu çox istəyir, yaxşı olar. Mənə də elə ətrafında olan insanlara da, Akif də orada işləyib İslamzadə, Cavan Zeynallı da işləyib o kollektivdə və çox böyük sənətkarlar işləyiblər orada. Yəni, hamısı da eyni söz deyirlər ki, bizlərə qarşı bir ayrı qayğı olub. Biraz mən üzr istəyirəm, təvəzzük varlıqdan biraz verəcəm. Mənlə arası yaxşı idi. Yəni, səmimi idi dostum. Səmimi idi məndən. Bir dəfə dedi ki, necə ki, sağ salamadıq, öyrən də. Allah ömürmüşsün. Məruz mənim, verilişimizə başlamazdan qabaq, aparıcı Rahib Azəri də bizim studiyamıza gəlmişdi, onunla söhbət elədik. O, maraqlı bir məqama toxundu, dedi ki, Rəşid Beybudov bir dəfə Rafiq Babayevə bir mahnı gətirir və deyir ki, bu mahnını hazırlamaq lazımdır, aranjman filan, amma nəsə alınmamış. Və cavabı necə olub Rafiq Babayev? Mən onu demədi, dedi ki, Mübariz müəllimdən efirdə soruşarsan, Mübariz müəllim cavabı gözləyirəm. Yəni, elə bir mahnı gətirdi ki, Rafiq Babayev bax, dedi ki, sənlikdir. Nə mahnısı? Rəşid Beybudov belə şey demək biraz... Təbii. Normal deyil, Dilayla'dan söhbət gəlir. Dilayla? Da. Tom Johnson-muş. Da, dedi ki, dəbdədir ancaq ki, mahnı... Sizlik deyil. Gəti sizlik deyil. Sən mənə örgədəsən, nə mənlikdir, mən mənlikdir. Aha, Rəşid Beybudov cavab verdi. Bəs Rafiq Babayev nə cavab verdi? Rafiq dedi ki, oxuyun. Ancaq ki, bir müddətdən sonra siz mənim fikrimə gələsiniz ki, hər dəbdə olan mahnını, yəni siz Rəşid Beybudovsunuz. Bugün Tom Jones dəbdədir, o mahnını oxumaqla nə demək istəyirsiniz? Mən bu çatmır mənə. Yox, sadəcə Dilayla mahnısı onun xoşuna gəlmirmir demək. Yoxsa orada, oxu tərzi, manerada görmürdü. Düz, o söz onu Azərbaycanca oxumuşdu, Rəşid Beybudov səhv etməmişsə o mahnını. Bəli, sonra...
Mən onun ingilis dilində mahnısını eşitməmişəm. Bax çox dillərdə oxuyur. Portuqal, Afqan hamısı. Amma ingilis dilində oxumuyub. Yoxsa oxuyub mən eşitməmişəm. Sadəcə onun diskoqrafiyasında bir-iki mahnı var. Həqiqətən onda bütün tələffüzlər yaxşı alınırdı. İspan dilində, italyan dilində hamısını oxuyurdu. Yəni rus dilində düzdür. Adi həyatda danışanda çox belə kaloritli alınırdı. Amma mahnılarda elə bilirsən ki, rus romansını oxuyanda fransız bir rus oxuyur. Bax bilirsən də hansı mahnıya yəni əl atırsa o mahnı alınırdı. Bax bu dediyim bu Tom Jones tutaq ki, bu Dilayla mənim də xoşuma gəlmədi sözümüzdür bu ifa. Bu sadəcə akademik mənada baxmışdı, yəqin ona görə mi? Belə akademik, bəli, bəli, bəli. Sən özün müğənnisən, bizə nədən söhbət gedir? Bilirsən, indi biz oturub Rəşid bəy, biz o təhirləmirik. Bu insan, yəni Azərbaycana o qədər böyük töhfələr verib ki, bu böyük bir məktəbdir vakal aləmində. Ola bilər ki, onun içindən gəlir bu mahnı. Bir mahnıdan söhbət gedir. Bəli, bəli, tamam. Yəni bu istəkdən gedir. Bilirsin, bunu uşaq da eləyə bilər. Gənc deyil, gənc yaşında olan insan mahnı xoşuna gəlib, ancaq mənimkidir də. Məsələn, eyni sözü mən deyə bilərəm Polad Bülbüloğlunun yazdığı Qorodmoy Bakı mahnısı. Bəli, bəli. Onu Maqamayev də oxuyub. Məsələn, mən onu dünən Retro Lounge verilişində verdim. Maqamayev orada funkedir ritmlərdə. Drive gedir, blues, nəfəsli alətlər. Maqamayev burada opera manyerasında onu götürüb oxuyur akademik manyerada. Və bu bir qədər uyğun. Mən orada təsəvvürəm ki, Mübariz müəllim olsaydı burada tamam başqa cür oxuyardı. Bilirsən, məsələn, çoxlarına xoş gəlir Nəsimi filmində Müslüm Maqamayevin ifası. Özünə məxsus bir ifa ilə oxunubdur. Bir qismi cəmaat da deyir ki, yəni sənət aləmində olanlar. O boğazlar bizim boğaz deyil axı. Gör, nə isə ilişmək. Bir tərəf qalır, o biri tərəfdən nə isə söhbət gedir. Məsələn, onun ən çox sevdiyi ifaçı Tom Jones'un özü idi. Adriano Celentano. Amma müqayisə edirəm, görürəm ki, başqa-başqa müğənnilərdirlər. Amma onun ən sevdiyi müğənnilər bunlar idi. Bu onda alınmırdı, ona görəm ki, akademik maneraya, basanovka deyilən, quruluş səs basanovka çıxmaq çətindir. Ona artıq, görəm, yoxsa nəyə görə? Artıq buxtələşmiş bir insan, əgər dəb dalınca qaçırsa, yəni hamımız da olur. Bəlkə dəb dalınca qaçmır, sadəcə onun xoşuna gəlir mahnı. Ancaq ki mahnılar pis mahnılar deyil idi ki. Yəni öz mən hətta oxuyub da onu. Məsələn, 1001 bir yadımdan çıxdı Bakı. Nəsə o tamam başqa cür oxuyub onu. Çilintanı. Bu isə rayal arxasında əyləşirdi, vururdu elə. Bu tipi oxuyurdu. Yəni belə məqamlar olur, hamımız da olur. Yəni istəyirik bu mahnını, sevirik və oxuyuruq və s. Ancaq ki bir müddət keçəndən sonra hər bir müğənninin öz audio tutaqı xəzinəsində müəyyən mahnılar var ki, onları ya dönə-dönə yenə oxuyur və müəyyən mahnılar var ki, onları bir dəfə oxuyur və oxumur. Məsələn, söhbət bundan gedir. Anladım sizi. Bir kompozisiya var. Siz onu az hallarda oxuyursunuz. Məsələn, mən istərdim indi onu səsləndirəm dinləyicilərimiz üçün. Bu rus estradasına, sovet estradasına olan bir melodik mahnıdır. Mənim xoşum gəlir bu mahnıdan. Gorki Mod adlanır bu mahnı. Gəlin qulaq asaq, ardınca Mübariz müəllimlə verilişimizin sonuna doğru fikirlərimizi yekunlaşdıracağıq. Тебя отучаю, отучаю от встреч, ровно в пять не встречаю, отучаю от плеч и от губ, отучаю унижаться, любя не хочу, и не буду, я забуду тебя, я тебя позабуду. Ты приносишь беду, ты с ума меня сводишь, только как я уйду, если ты не уходишь. Отучаю от плеч и от губ, и от взгляда, и от бед, и от мук. Хватит, больше не надо, их никто не поймет, их никто не оплатит, слишком горек твой мед. Хватит, кончено, хватит унижаться, любя
хочу и не буду, я забуду тебя, я тебя позабуду. Ты приносишь беду, ты с ума меня сводишь. Только как я уйду, если ты не Bəlkə də çoxlarınız dinləməmişsiniz bu mahnının bu versiyasını. Özünə məxsus versiya Mübariz Tağıqın. Axırda da çox maraqlı improvizələr, frazalar. Mübariz mənim. Nə vaxt idi? Bunları haradan tapıbdın? Tapıram da, Mübariz mənim, tapıram. Elə lent yazılarını tapıram ki, bəzən Cəmil müəllimə də göstərmişəm bəzi Rafiq babayın olan lent yazılarını. Ki, özünün yadından çıxmışdı. Bunlar gerek ben köşürden veririm size apararsınız evvel. Sizde yoktu bilirim. Mübariz mənim. Hələ o qədər mahnılarınız qaldı ki, mənim sevimli mahnılar mənim. Mən indi vaxtımız artıq çatmır. 2 saatdır sizinlə düz söhbət edirik. Necə keçdi bilmədim. Saçlarına gül düzün məsələn, Əlvida. Çox maraqlı alınmış mahnılardan artistsiz dinləyirik. Amma indi istədim bir qədər fərqli tərzdə olan bəlkə də yeni çalarlar göstərə biləcək dinləyicilərimizə mahnıları sizin repertuarınızdan təqdim edəm. Mübariz mənim, mən sizə sadəcə uğurlar arzu etmək istəyirəm. Sizə can sağlığı arzu etmək istəyirəm. Mənim fikrimcə, bizim estradaya nəzər yetirəndə əsl estrada ifaçısı sizsiniz kişilər arasında. Çox sağ olun, minnətdaram. Hər bir müğənninin taxçada öz yeri var. Mən də bu sənət aləmində zərrəciyəm. Mən də çoxdan öz yerim var o taxçada. Öz pərəstişkarlarım var. Sizin kimi dostlarım var və belə bir gündə mənim üçün təmas yaratdınız tamaşaçılarımızla, sizə minnətdarlıq bildirirəm, çox sağ olun. Bir də ki, çoxdan ifa etdiyim ancaq ki, yaddan çıxmış mahnıları yadıma saldınız. Bax, belə də olur, tabi görürsünüz, mənim mahnılar var ki, bir dəfə oxunur, bir dəfə ifa olunur. Nədənsə, nəyisə xoşuna gəlmir, nə bilim, nə bilim. Təbii məqamdır, yaş keçdikcə, zaman ötdükcə baxırsan, deyirsən, gərək burada belə eləyə bilərəm, burada belə eləyə bilərəm. Bunu istənən ifaçı, hamı belə deyir, yəni bu da normal bir məqamdır. Mübariz mənim, bu nostalji hissənin fonunda sağollaşıram sizinlə və sizə bir daha uğurlar. Hörmətli dinləyicilər, sonda daha bir mahnı səsləndirəcəm. Mən Tofiq Həsənsoy, Cazəli verilişində, Caz tarixinə sonlan verilişdə. Hər şənbə günü günorta 1-3 arası müxtəlif qonaqları biz bura dəvət edirik. Gələn həftədə, o biri həftələrdə də biz bu tendensiyanı davam etdirərək müxtəlif qonaqlarla həm onların yaradıcılığı, həm Azərbaycan caz musiqisi, estrada musiqisi barəsində söhbətləri sizinlə bölüşəcəyik. Və bu həftəlik bu qədər. Gələn birinci gün günorta saat 11-dən 15-ə qədər Caz FM-də müxtəlif caz stilistikalarına aid olan kompozisiyalarla sizinlə olacağam. İstər Dixieland, istər Swing, Big Band, Funk, Bebop,
cool jazz, modal jazz, müxtəlif jazz istiqamətləri bizim efirimizdə sizə təqdim olunacaq. Sonda Mübariz Tağıyevin ifasında çox belə saf duyğulara malik olan bir mahnını səsləndirəcəm. Bu mahnı belə adlanıb bu axşam. Bu axşam da fürsətdən istifadə edərək hər birinizə yaxşı həftə sonu arzu edirəm. Bir qədər yağışlı hava var Bakıda, amma proqnozlara görə sabahdan bir süylə hava işıqlaşacaq, günəşli olacaq və hər birinizə pozitiv gün arzusu ilə hələlik. Herkesin bu dünyada sevgi payı vardır.